Böyük sürətlə inkişaf edən müasir iş dünyasında mən hesab edirəm ki, peşəkar inkişaf hər birimizin seçdiyimiz peşə və fəaliyyətdə olduğumuz sahədən, maddi imkanlarımız və sosial statusumuzdan asılı olmadan ən vacib xüsusiyyətlərimizdən biri olmalıdır. Davamlı həm gənclər qarşısında universitetlərdə, həm idarəçilər qarşısında və ya sahibkarlar qarşısında iş adamları klublarında çıxış edərkən mən vurğuladığım əsas məqamlardan biri də budur ki, peşəkar inkişaf günümüzdə ən vacib vərdişlərdən və bacarıqlardan biri olmalıdır. Təəssüf ki, bu mövzuda danışanda adətən işləyən dostlarımız zamanım yoxdur və bütün günüm işdə olduğuna görə inkişafıma zaman ayıra bilmirəm kimi düşüncələrlə, mən hesab edirəm ki, bəhanələrlə qarşımızda olurlar. Əslində, mənim düşüncəm budur ki, peşəkar inkişafımıza hər gün saatlarla zaman ayırmağa qətiyyən ehtiyac yoxdur. Burada vacib olan məsələ budur ki, biz kiçik addımlarla, amma hər gün stabil şəkildə peşəkar inkişafımız üçün nələrsə etməliyik. Bunu mən çox sadə bir cədvəllə hər kəsə nümayiş etdirmək istəyirəm. Təsəvvür edin ki, bir insan peşəkar inkişafına zaman ayırmağı planlaşdırır və gündə cəmi 2 məqalə oxumağa 15 dəqiqə zaman ayırsa, bu bir ayda 60, bir ildə 720 məqalə deməkdir. Təsəvvür edin ki, bu insan bir il ərzində 720 mövzuda 720 fərqli müəlliflərin, peşəkar və mütəxəssislərin fikirlərini oxumuş olacaq. Şəxsi inkişaf, motivasiya, natiqlik və nitq, insanlarla ünsiyyət, müştəri psixologiyası, idarəçiliyin əsasları kimi mövzularda 720 məqalə. Təsəvvür edin ki, hər gün cəmi 30 dəqiqə zamanı biz 20 səhifə kitab oxumağa ayırsaq, bu bir ayda 600 səhifə, yəni 2 kitab, bir ildə də 24 kitab deməkdir. Biz hər gün xarici dil bilmiriksə, xarici dil mövzusunda söz əzbərləməyə cəmi 20 dəqiqə zaman ayırıb 20-cə söz əzbərləsək, bu bir ayda 600, bir ildə 7000 söz deməkdir ən az və yolda xərclədiyimiz zaman ərzində xaclarda qalırıq, ictimai nəqliyyatda zaman keçirdirik, boş və bizə heç bir fayda verməyən radio dinləmək yerinə bir saat ərzində 30 səhifəli audio kitablar dinləsək, bu bir ayda 900 səhifə, yəni 3 kitab və bir il ərzində 36 kitab deməkdir. Təsəvvür edin ki, bizim hər birimizə hər gün verilən 24 saat, yəni 1440 dəqiqənin cəmi əlavə 65 dəqiqəsini biz xərcləsək, bir il ərzində 720 məqalə, 60 kitab və oxumuş oluruq və 7200 söz xarici dildə əzbərləmiş oluruq. Deyək ki, insanın heç vaxtı yoxdur, bunun yarısını düşünün, yenə də bir il ərzində 300 məqalə, 30 kitab və 3000-4000 söz deməkdir. Mən hesab edirəm ki, bizim peşəkar inkişafımız üçün qeyri-adi ekstra zaman və ya çox vaxt ayırmağa qətiyyən ehtiyacı yoxdur. Mühim olan məsələ, kiçik addımlarla hər gün uzun müddət ərzində bir kərpic belə olsa, gələcək məqsədlərimiz üçün və inkişafımız üçün binanın bir kərpicini qoymaqdır.